hər kəs hər kəsə salamlar dostlar. Bu günlərim sizlerle bərabər 7-8 ay sürtdən video çəkirik və e, bilisiz niyə videosu çəkmirdim? Çünki e, futbola başlamışdım, yaddan çıxmışdı dərslər və həm e, inşallah artıq əvvəlcə məni izləyirsiniz artıq futbol videoları gələcək. Futbol oyunları, PES, Dream League, FIFA adı altında gələcək. Bir də e, bu günkü oyunları göstərəcəm. E, bir də neçənci sinif olduğunuzu və hansı <coughs> hansı futbolçu daha çox sevdiyinizi desəniz daha yaxşı olar. Bu günların Premier Liqdə, yəni İngiltərə Liqasında e, Manchester United-ə Nifco Castle oynayacaq. Mən Manchester United tərəfini tutacağam. <coughs> və Ronaldo Cristiano Ronaldo danmıdadam deyicəm və mən 7-ci sinifəm və Cristiano Ronaldo və özümü daha çox sevrən futbolçular arasında e, bir də e, Fransa liqasında Girase, aha, e, Toulouse Angers falan bunlar oynayır. Parisin oyunu var, Messi-nin oyunu Paris Marseille'dan oynuyor. Marcel bilirsiniz ki Qarabağ'ı geçen sezon 3 3 1 option 6 2 eləyir. 6 2 darmadağın elənmişdi. <laughs> Sonra o Liverpool'dan Manchester City oynuyor. Saat 19.30'da oynuyorlar ve Arsenal'dan Lendes art Aston Villa və Chelsea oynayacaq Southampton Westam oynayacaq Premier Liqdə. E, Bundesliga da Dortmund, Eintracht e, Frankfurt, Bayer Münih çox böyük dəribələrdi. Vikt e, Klang Augsburg, Xbürk oynayacaq. La Liqada bildiyimiz kimi, bu gün bəlkə bilərsiniz, El Clasico başlayır saat <laughs> <laughs> danışamıram tam. 18.15-də başlayır və Real Madridlə Barcelona, Betis, Almeria, Espanyol, Villarreal, Real Sociedad, Getafe. Liqlərə başdıqsa, Avropa Çempionlar Liqasında qruplarda bunları gələn videolar deyəcəm. Ə, kim daha çox qollusı arasını deyəcəm. İndilik bu günkü oyunları deyirəm. Premier Azərbaycan Premier Liqasında Qarabağla Sumqayıt oynayacaq 17:30-da. De Neftçi Bakı ilə çəpazınca Azərbaycanın hansı klubunu seçdiniz desəniz, daha yaxşı olar. Mən Qarabağı seçirəm. Həmişə çiki kimi ömür boyu da Qarabağ seçəcəyəm. Bir də Türkiyə ə, Super Liqasında desəm bu gün oyun yoxdur. Ə, baxaq E... süper kupa falan gəlir. Süper Liqa, ha. Süper Liq. Adana falan bunları sonra göstərəcəm. Bugünkü oyunlar varmı? Ona baxmaq istəyirəm. Baxamuram. Deyəsən bu gün Türkiyə Premier Liq. bir Türk. O qədər Premier Liq dedim ki E, Türk süper liqasında deyəsən oyun olmayacaq. Ermənistanla da oyun var, şərəfsizlərin oyunu. E, biraz düşəyə aşağıa törəcəyim. İtaliyada nə qədər oyun var. Seriyaya baxmadım deyəsən. Baxaram indi. Dinə Türkiyəyə baxım. Bir də görüm mən Türkiyəni tapıb gəlirəm. Tapdım dostlar. Süper Liq e, Beşiktaşdan Trabzonspor və başqa şəhərdən İstanbulspor as as Ee, Uzubi uyucu Bu türlerim darma dağınlık oyunlar var Bak böyle gibi Bir de seri A'ya bakaq Bir anda Juventus'dan Juventus'dan hansı komanda oynayır Adlar da yanından Inter Slapsi Lazio Unet Indeste Berkes e, Kromsi Napoli Bolges polgina. AC Milan ve buraya ne e, çok böyle oyunlar var ha bu günlerim. Neyse dostlar helali demeyeyim yok. Hala hani ne kadar oyunlar var. E, Cristiano Ronaldo. Bir de gelen oyunlar şey göstereceğim size. E, gelen videoda. Çempiyonlar ligasında gruplarını göstereceğim. E, o birsinin adı yadımdan çıxdı. Liqləri göstərəcəm. Liqidə necədirlər, ölkələr və e, UEFA Konfrans Liqasını göstərəcəyəm qruplarını. İndidən göstərəm liqlərin necə başladığını. Premier Liqdə gəlin baxım. Sadəcə Premier Liqdə siyahı e, şey göstərəcəm. Azərbaycan Premier Liqası, Arsenal, birinci Manchester City e, 2-ci Tottenham, 3-cü 4-cü Chelsea, 5-ci Manchester United. Bugünkü oyununda Manchester United uğurla Neft Qal Qasidə 6-cıda. İlk 6 belədir. Nəsə dostlar, bir də şeyi göstərim. Azərbaycan Premyer Liqasını, Azərbaycan Premyer Liqasında da baxaq. Sabah Baku What the fuck? Ha, dünənki oyunlarına görə Sabah Baku 1-ci, 2-ci Qarabağ, 3-cü Neftçi, 4-cü Zira beşinci də qəvələ. İlk beş belədir. Bugünkü oyunda Qaraqov udacağına görə baxan kimi bilinir. Udacağına görə birinci olacaq. Həmişə kimi olsa Qaraqov həmişə birinci idi. Çempionlar Liqasında darmadağın edirdi ki, UEFA-ya düşdü. Nə isə dostlar, indidən sağollaşaq. Sağ olun.